Samuqda taxıl səpinində yeni sulun tətbiqinə başlanılıb. Tirəyə səpini sulu, dənli taxıl bitkilərin şırımlarası və cərgərası məsafələr gözlənilməklə səpin və suvarma aparılmasını nəzərdə tutur. Burada suvarmaya qənaət etməklə səpin norması azaldılıb, eləcə də xəstəlik və zərərvericilərin inkişafı üçün qeyri-əlverişli şərait yaranır. Bu üsul həm də samuqlu fermerlərə toxuma qənaət etməklə orta məhsuldarlığı yüksəltməyə imkan yaradır. Nəticənin əldə edilməsi üçün aqrotexniki qaydalara əməl etmək və yüksək reproduksiyalı toxumlara üstünlük vermək lazımdır. Və bu tirəli səpin üsulunun üstünlükləri nədən ibarətdir? Burada 30-40% ən azı toxuma qənaət olunur, suvarma suyuna qənaət olunur, sütunun əmək məhsullarını artır. Tutaq ki, zolaq səpin üsulunda sütü 2 gündə 1 hektar suvarırsa, bu üsulda bir gündə 1 hektarı rahat suvara bilər. Yəni suvarma norması az olur.